بسم الله الحمد لله والصلاة والسلام على رسول الله. أخذنا في الدرس الماضي مقدمة أو مدخل لدراسة متن القواعد الأربع. بسم الله والصلاة والسلام على رسول الله. كان كدرس تبس القواعد الأربع نمرة كتابنا بشدة بازبر مسألة ندب أتو. الآن نبدأ بالقسم الأول، وعلى ما ذكرنا أن المتن هذا فيه أقسام ثلاثة: المقدمة وفيها أسباب السعادة ولماذا ندرس التوحيد والقواعد الأربع. بزدا ötkendek bu kitap 3 kısımdan turdu, yani 3 kısımın özü işe geldi. Birinci kısım bəxtliknin alamətləri, həm şundaqla bəxtliknin səbəbləri. İkinci kısım nə üçün biz təvhidin ürünümüz deyən sualğa cavab. Üçüncüsü bolsa 4 qayda. Hazır biz birinci kısımdan başlayırız. القسم الأول المقدمة، هذه المقدمة ذكر فيها المؤلف رحمه الله تعالى الدعاء للطالب والدعاء للقارئ. Birinci kısımda müəllif Allah ona rəhmət qılsın özünün sözünü başlap okuğuçuğa hem şundakla muşu kitabını okuduğanlara dua kıldı. وفيه رغبة المؤلف رحمه الله تعالى أن القارئ يلحق كل خير، وهذا من شفقة المؤلف بالقارئ وال الدارس لهذا الكتاب. مؤلف أشندق أزلن كتابرده دعا قلدو بو بولسا مؤلفن أخوكوشيغا بوغان رحمتني همشنقلا شدقتني كوستدو. نعم، ذكر أيضا في المقدمة دعاء من الدعاء أن الله يتولاك في الدنيا والآخرة، أي أن تكون من أولياء الله. مؤلف رحمه الله دعا قلغان دا الله تعالى سيني مشو دنيا وآخرة دوست تصون دب دعا قلدي، يعني سيني أزلن أولياء وردن قلصون دب دعا قلدي. نعم، من هم أولياء الله؟ الله نن أولياء وري كملا هم الذين جمعوا بين الإيمان والتقوى. ولا بوصى إيمان برن تقوى دارلقني جخان جملي جندا. التقوى هي أن تجعل بينك وبين عذاب الله وقاية، حاجز مانع يمنعك من الوقوع في العذاب. تقوى ديجنن مانسي سنن الله بلن سنن الله نن عذاب بلن أزمن أرسدا برتوسكن بيدا قلشن برتوسكن لقن بيدا قلشن. بفعل الأوامر واجتناب النواهي على علم وبصيرة. قنا قلب Üzəngilən Allahın azabının tosqunluq pəydə qılsa, Allahın əmrləgə, yəni buyruqlığa boysunub, həmçindakla onun çəkiləgən nəsələrin jıraq durub. Nəm. Ləbud ən nüfərriq beynə əvliyə ar-Rahman və əvliyə şeytan. Şundakla biz Allahın dostları bilən şeytanın dostlarını pərqlişimiz kirək. İzə kən iman və təqva, həzə mənaha ənə min əvliyə ar-Rahman. Əgər də birə-bir kişidə iman bilən təqvadarlıq bolsa, bunun mənisi و الله نعم أبلي ألردن. مثال لو كان هناك رجل ينام بين القبور. أجر مثلا برابر آدم قبر دان أرس دا أخلصا يتسا. يشرب الخمور. ياكي حرق إشسا. يسرق. ياكي أغلصا. لا يتطهر. شندق لا تحرق أو مسا. لا يصلي ولا يصوم. نماز أخمى يرسط مسا. هذا ولي لا شك في ولايته. بو بولسا دوست. Bunun da hiç kına bir şek yok. Min evliya şeytan. Lakin kimin o dostu? Şeytanın o dostlarıdır. Nعم. Thumma zekara müellif rahimallahu teala esbab es-saade. Eşya yani yekun biha el-insan fi hadihi dunya sa'ida. Şunaqla müellif rahimallahu bunun da keyin bəxtliknin səbəblərini bayan qıldı. Yani qandaq nəsəni adam qılsa bu dünyada bəxtlik bola alaydı. El-avval enne el-insan iza u'tiya iza an'ama Allah subhanahu wa taala şekar. Ən birincisi, Allah-u Teala onunla bərə-bir nəsini ata qılsa, bərə-bir nəsini bəsə, şükür qılsa. Əl-thani, izə btuliyə, vaqa əl-ibtilə, musibə, sabır. İkincisi, əgər də insanla bərə-bir bala qazaya ki, musibət yetsə, səbr qılsa. Əl-thalit, izə əznəb, əstəqfir. Üçincisi, əgər də bərə-bir günah qıçıb qalsa, Allah-u Teala'nın tövbə, Allah-u Teala'nın məqbirət tələb istihbar etsə. Nətəkəlləm ələl əvvəl, ənə l-insan əzə uqtiyə şəkər, əzə ənəm Allah subhanahu ta'ala aleyh bi ni'am şəkərə. Hazır biz birinci məsələ doğruluq sözləyəliyik. Yəni Allah-u Teala bərə-bir ataya ki nimət bəlsə, Adəm şükür qılsa, bunun mənisi nimu? Nəm, əvvəl ləbuddə nə'rif ənə ni'mə əbtilə, ni'mə əxtibar və imtihan lil-əbd. Ən birincidən biz bilişimiz kirək ki, hər qanlaq bir nimət bu bulsa Allah-u Teala'nın bulğan bir sınaq. Kul ni'mə ən'am Allah subhanə tealə bihə aleyna fəhət ixtibar lana, nəncəh əvlə. Hər qanlaq bir Allah-u Teala bizgə nimət bəsə, o bulsa bizgə xuddi bir imtihan. Biz onundan ötələmdik, yəkə ötələməmdik. Nəm, fəkəyfə nəncəh fəhə hədəl ixtibar? Qanlaqlı biz bu imtihandan ötələyiniz. Nəncəh bi əmrəyin. İşki nəsibdən ötələyiniz. Qabilə ən təəti ni'mə, la nətəalləq illə billəh. Nimət kilişdən aldı da, birinci, pəqət özümüzlə Allah bilənlə bağlayımız. Və bəədə ən təəti ni'mə, nəşkurha bil qalb və lisan və cəvarih. Amma nimət kilib boğandın ki,
Allah Taala'ga şu nimetten kilişke şükür kılmız. Üzümüzden, jürgümüzden, tılmızden, hem üzümüzden, emellerimizden. قبل أن تأتي النعمة لا نطلب النعمة إلا من الله ولا نتعلق إلا بالله. Biz itkandak nimet kilişten aldı da fakat üzümüzden Allah bilenle bağlayımız. Yani Allah talabınla şu nimetlerini sorayımız, başka hiç kimden sormayımız. بعض الناس يعني وهو يمشي الآن في الطريق يمشي في الطريق نعم بعض بر آدمله يولدك تويتب يفكر أويلايدو خواطر يعني ونن قد بعض أويلا كيلدو يقول لو يتعرف عليه الرئيس الوزير التاجر الملياردير ويعطيني من أمواله ونن قد قنا أويلا كيلدو دي سما ما برا بر چون بر آدم uçraşsa سا ياكي مني تون قلسا مثلا برا بر رئيس ياكي برا بر چون بر باي Mana birebir nesi bir kasadep aşına koylaydı o dedi. Hâzâ teallûk bi gayrillâh. Bu olsa Allah'tın başka birisi bilen üzünü bağlar. El cennet tutlab min men. Cennet kimden soruldu? Tutlab min Allah. Allah'tınla soruldu. Limâzâ? Nimi üçün? Leanne Allah subhanehu ellezî yemlikha. Çünkü Allah Teala cennet onun koluda. Tayyibel rizk tutlab min men. Rizk mu kimden talep kılındı? Min Allah. Limâzâ yani hâzâ yufakir fil tâcir, av fil vezir, av fil melek, av fil reis, na'am. Şundakla Allah'tın rızık talep kılındı. Nimi üçün emse Adem başka birle doğruluk oylaydı? Nimi üçün başka bir ya ki reis, ya ki bir çoğun başlık, ya ki bir bayla doğruluk oylaydı? Na'am. İzen labud en yekun teallük al-abd qabla en te'ti ni'me billah la bi gayri. Şuna Adem nimet kilişten aldı da fakat üzü, fakat üzüne Allah bilenle bağlaş lazım. Na'am. ولهذا يعني بعض الناس يقول ماذا صنع لنا الحكام ماذا صنع لنا العرب أين العروبة أين كذا ماذا صنع لنا العلماء ماذا تريد من هؤلاء هؤلاء عبيد فقراء أنت لابد أن تطلب وتتعلق بالله لا بغيره شما بعض بر آدم لنا أصلا ديدو بزجي چون باشلق لن يمقفادي يكي بزجي عرب لن يمقفادي عربçilik نادا نمي چون سن üzerine aşılarla bağlaysan ola bolsa sana okşakla bendile Şuna Allah Teala'dınla sonra hem şundakla üzerine Allah Teala bilenle bağla. Naam. El-thani, ba'da an te'til ni'me, labud an tuşkar. İşkincisi, nimet kilip olganın ikin sen şükür kılışın gerek. Ve zidd hâza kufran ni'me. Bunun eksici nimetke kupırlık kılış. Tuşkaran ni'm bil kalb, ikrar ve itiraf enne kul ma bike min ni'me fehe min Allah. Kanda kılıp nimetlerge sen şükür kılsın. Üzerine jürgün bilen, yani dilin bilen, Her kandak bir nimetini Allah Teala'dan deyip itkat kılsan hem şunuğa işinsen. Bil lisan yekul hâza min fadli rabbi, hâza min ni'amillâh aleyye, na'am. Hem şundakla üzerinden tılın bilen Allah'a şükür kılsan. Kandak, muşu Allah Teala'nın nimetlerden, muşu Allah Teala'nın pezledin deyip üzerinden tılın bilen bunu itsen. Bil cevârihan yasrif hâzihe ni'me fi şükrel mun'im. El mal yunfıkı fi ta'atillah. El ilm yuallimun nas, na'am. Ama üzerinin azalığın bilen, üzerinin bedirin bilen bu nimetke kandak şükür kılsın. Muşu nimetini Allah Ta'ala'nın razıçılıkıga serip kılsın. Yani mesela eğer Allah sana mal mülük beğen bolsa onu Allah'ın taatıge serip kılsın. Eğer ilim beğen bolsa Allah için başkalarını ügitsen şununla uşar. الثاني من أسباب السعادة أن العبد إذا ابتلي وقع عليه ابتلاء مصيبة يصبر ولا يتسخر. Şundakla bəxtilik buluşunun ikinci səbəbi, əgər də ədəmge bərabər bala qazaya ki musibət yetsə, səbir qılıdı. Həm şundakla açığı kilib qəzəblənməydi. Yarıda bil qazai vəl qədər. Allahın təqdiri bilən razı buludu. Ləni bəğzəl nəsə səl'afə səlam əndəl ibtilə yetəsəxxad. Çünki bəz bir ədəmlə Allah müzünü özü saxlasın, əgər bir şıqa bərabər bala musibət yetsə, açığı kilib qəzəblənd Allah'ın qədirine karıştırdı, çıkıdı. إما يتسخط إما بقلبه يقول لماذا أنا يعني مثلا ياكي أذن جري قبلن غزبلنب نمي üçün مən مشندق بو قلدم دب جري قبلن نسن غزبلندو يتسخط بلسانه يسب يشتم يلعن ياكي أذن يصرخ ياكي أذن تلبلن غزبلنب onu bunu tıllap vakraydı يتسخط بالجوارح يكسر مثلا ينتف الشعور يشق الجيوب نعم Ya ki bu olmasa özünün mesela bedeni bilen Allah'ın takdirine itirazçılık bildirip özünün kimlerini jıtıdı ya ki özünü uğrudu. Labud min as-sabr. Lennu as-sabr vacib icma'il ümmet. Sabır kılış çok lazım. Çünkü sabır bulsa bütün ümmetinin icması bilen vacib hemşindakla periz. El-thalith min asbab as-sa'ada. Ennel abd ila adhanab estağfar. Hem de dahtilik buluşunun üçüncü sebebi gelsek eğer adam beraber günahta şüphelen bulsa istihbar etiş. فلا نوجه اللوم إلى إنسان
أذنب وتاب من هذا الذنب، لكن اللوم يكون على من أذنب وبقي مصرا على الذنب ولم يستغفر. Şunun için günahını kıp olgandan keyin tövbe kılıp istiğfar kılgan adamga hiç kana bir malamet yetmeydi. Lekin malamet kimge yetiydi de sanla günah kılıp şu günahlarını kılıvergen hem şundakla onundan tohtunugan kişilerge malamet yetiydi. لو ننظر في أحوال الناس نجد أن الناس لا يخرج عن هذه الثلاثة أحوال. إما سراء ويكون في هذا الشكر، وإما ضراء يكون في هذا الصبر، أو عند المعصية استغفار. Şuna biz adamların ahvallarına karsak, ulanın ahvalları muşu üç nesilden çıkıp gitmeydi. Ya ki ulağa bir hoşallık yetiydi, onunla ula şükür kılış gerek. Ya ki bire bir bala musibet yetiydi, onunla sabır kılış gerek. Ya ki bir günah kaçışıp kaldı, günah kıp kaldı, onunla istiğfar ediş gerek. Na'am, vallahu a'lam. Allah yakışı bir gücü doğru.